Hoş gördük sizi. Salam, hoş gördük. Murat Bey, ümumiyyətlə bu gənclərin fəaliyyəti, fəaliyyət istiqamətinin sonunda hansı perspektivlər gözlənilir? Burada yani layihənin adından göründüyü kimi məqsəd gənclərin işğaldan azad olunmuş ərazilərdə ekoloji qiymətləndirmənin aparılmasına iştirakı ilə bağlı olan bir məsələdir ki, sözsüz ki burada gənclər həm əsasən nəzəri bilikləri əsasında praktiki olaraq ərazilərdə qiymətləndirmə işlərini aparırlar. Sözsüz ki bununla bağlı onlar bizim nazirliyin mütəxəssisləri tərəfindən yetərincə məlumatlandırılıblar və o nəzəri biliklərini isə bu ərazidə Ermənistan tərəfindən törədilmiş ekoloji terrorların qiymətləndirilməsini praktik olaraq həyata keçirirlər. Və sözsüz ki, gənclərin bu sahədə qazandıqları biliklər onların gələcəkdə ekologiya sahasında müəyyən bir vəzifələrdə çalışmasına müsbət təsir göstərəcək. Bəs layihənin sonunda beynəlxalq ictimaiyyətdə biz hansı ismarı götürmüş olacağıq? Bu layihədə ilk dəfədən, yəni seçim işləri aparılarkən gənclər əsasən xarici dil bilikləri mükəmməl olan və həmçinin xarici mediaya, xarici insanlara, yəni kimlərəsə çıxışı olan daha çox şəxslərə üstünlük verilib ki, bu şəxslər də öz sosial şəbəkələrdə, öz hesablarında bununla bağlı məlumatları kifayət qədər yayırlar və bu da sözsüz ki, gənclərin dünya ictimaiyyətinə bu ekoloji terrorun çatdırılmasında rolunu göstərir. Təşəkkür edirəm ətraflı məlumat üçün, Murad bəy. Ümumiyyətlə, burada olan necədən prosedur, ekoloji vəziyyətin qiymətləndirilməsi ilə yerində öyrənə əməkdaşlardan, iştirakçılardan salam əleyküm, xoş gördük, yorulmayasınız. Çox sağ olun, xoş gəldiniz. Şuşadayıq, təəssüratlarınızı bölüşün. İlk öncə onu deyirəm ki, yəni təəssüratlarım sözlə ifadə olunmayacaq qədər, yəni həm qürur hissi duyuruq, həm həyəcanlıyıq, həm də ki, belə deyək də, çox ciddi bir məsələ üçün buradayıq biz gənclər. Əsas, yəni yük hal-hazırda bizim çiyinlərimizə düşür. Çünki yəni ermənilərin 30 il ərzində törətdiyi ekoloji terrorun nəticələrini, hansılar ki, onlar danır bu nəticələri, biz onları rəqəmlərdə, şəkillərdə, biz onları şəkillərdə, nəticələrlə, rəqəmlərlə bütün dünyaya, bütün mediaya çatdırmağa, belə deyə, israrlıyıq. Uğur olsun, təşəkkür edirik, sağ olun. Bəli, belə, yəni bu artıq biz burada yekunlaşdırırıq bizim bu turumuzu. Qeyd edək ki, xəbərlərin növbəti buraxılışında daha ətraflı reportaj şəklində sizə xəbəri çatdıracağıq. Söz yenidən sizdədir.